günlərində Qədim Şəki şəhərində bayram bayrama qarşı bildiyiniz kimi 4 gündür ki Şəkidə 12-ci Beynəlxalq Musiqi Festivalı öz işini aparır və bu gün Şəkidə həm də şəhər günü qeyd olunur. Qədim Şəki şəhərinin 2711 yaşı qeyd olunur. Şəkidə şəhər günü 2021-ci ildən qeyd olunur. Bu təsadüfü deyil. Məhz iyulun 7-sində Xansaray ilə birgə Şəkinin tarixi mərkəzi UNESCO-nun ümumdünya irs siyahısına daxil edilib. Şəhər günü bu dəfə də maraqlı anlarla yadda qaldı. İncəsənət ustalarının, o cümlədən Fikrət Əmirov adına Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblının, Türkiyə Safranbolu Bələdiyyəsinin Xalq Oyunları qrupunun çıxışları tədbir iştirakçılarının ürəyincə oldu. Şəki şəhərinə əsr olunan mahnının təqdimatı da maraqla qarşılandı. Qərara gəldik ki, bu bayrama bir dənə Şəki haqqında mahnı yazaq. Və görə baxanda ifaçımız da Gülənə xanım oldu. Yəni ki, hamısı burada şəkillər görə baxanda. Yəni şəkili bir dəfə vəsf elədik. Mahnını ilk dəfə burada səsləndirdik biz. Şəkidə İpək Yolu 12-ci Beynəlxalq Musiqi Festivalına da yekun vurulur. Festivalın sonuncu günü Azərbaycan Dövlət Sərhəd Xidmətinin nümunəvi hərbi orkestrinin konsert oldu. Biz hərbi orkestr olaraq geniş repertuarla çıxış edirik. Burada Azərbaycan və xarici bəstəkarların əsərləri səslənəcək. Tamaşaçılara böyük bir zövq yaşadacağıq. Bilirik ki, şəkillərin zövqü çox mürəkkəbdir, çox tələbkardırlar və bugünləri bizim konsert proqramımız çox məşhur əsərlərdən ibarətdir. Orkestrin repertuarını müxtəlif janrlı əsərlər, klasik, caz, estrada və populyar musiqi təşkil edir. Musiqi sevərlərə vətənpərvərlik ruhunda mahnılar, habelə xalq və bəstəkar mahnıları da təqdim olundu. İpək yolu 12-ci Beynəlxalq Musiqi Festivalına təntənəli bağlanış mərasimi ilə yekun vuruldu. Qeyd edək ki, 5 gün davam edən festivalda musiqi sevərlər Azərbaycanla yanaşı Türkiyə, Çin, Özbəkistan və Qazaxıstandan gələn mahnı və rəqs ansamblarının, teatr və musiqi kollektivlərinin çıxışlarını izləmək imkanı əldə etdilər. Əli Səmədov, Günay Dünyazadə, Kamil Eldaroğlu, ATV Xəbər.